Ben Quliyeva Pükəxanım, İsmail kızı, Aydın Xırdalanının anasıyam. 4 yaşı olardı, elə bilim, yadımdan çıxır, 5 yaşı olardı, bayda da bəlkə yağış yağırdı. Aydında da bu maraq apardı onu İncəsənət Universitetinə. Dinə marağı lap çox idi. Bu Xəzir Aydın elə sifətinə baxan kimi demişdi ki, mən istəmirdim meyxanatçı olsun. Bir də gördüm, bu tər içində gəlib, deyirəm, nuşqa açırsan, nəsə olub sənə gecidir, yox, Aydın çox fağır uşaq idi, evdə elə fağır uşaq idi. İnsana nə olursa olsun, ancaq vəfalı köpəyə bir şey olmasın. Aydın adına, Aydının heç ili çıxmamışdı, oldu, oğlum, kiçik oğlum qoydu onun adına, Arşadı. Evimizə elə bilsən ki, gələndə elə bildim ki, böyük bir dayaqdı mənim oğlanlarıma, böyük bir dayaq idi. Onu həmişə fikirləşirəm, nə bilim, deyərdim, qoymazdım o meyxana demək. Balalar alsın, analarım başsağlığını, analar almasın, ən böyük dərddir. Evlad yarası çox, çox ağır. Bayramda bir ünvana ümidlə papaq attın, puç oldu ümidi, sonra gördüm, nahaq attın. Asqırdım önə keçməyə ancaq dala düşdüm. Asqırdım önə keçməyə ancaq dala düşdüm. Çox attığını çox yerinə çoxundan qabaq attın. Düşdüyüzə bulaşdıysa bataqlıqlara batdım. Hey çırpınaraq çıxmaq üçün əl ayaq attım. Qozbel ki düzəl, qozbel ki məsəl var düzələn öz qədirində. Mümkün də deyil düz ata bilsin çolaq attım. Heç kim məni ram eləyə bilməzdi əzəldən. Heç kim məni ram eləyə bilməzdi əzəldən. Bir sevgili cananın önündə faraqat. Çoxdan xəbərim yox, mənə çoxdan da atıb var. Mənsə elə sən eyləmişəm, mən qoçaqatdım. Bəxş eyləmiş idi mənə Allah yetərincə. Öz ruzumə, öz bəxtimə durdum, sana qatdım. Olsaydı zaman vaxtı olan idi ki ağlarım, yəqin ki atardım düşünülmüş uzaq attım. Sənsiz ötüşən günləri xatırlamamaq üçün, sənsiz ötüşən günləri xatırlamamaq üçün, ömrün kitabından cırı 3-4 baran attım. Sağ ol, Dübar. Hər dəfə deyirlər mənə Aydın daha tərqiz. Hər dəfə cavabım bu olur ki, bayaq atdım. Hər dəfə Ya Rəbbi, huzurunda şəhadət verir Aydın. Bu sözlər ilə iman elədi, getdi. Mən Quliyeva Pükəxanım, İsmail qızı, Aydın Xırdalanının anasıyam. Aydın 1977-ci ildə Xırdalanda dünyaya göz açıb. 1984-cü ildə birinci sinifə gedib, 94-cü ildə məktəbi qutarım. Aydının ədəbiyyata həvəsi uşaq vaxtdan var idi. Balaca olanda o qədər şeirlər bilirdi. Mən özüm də ona çox şeirlər öyrətmişdim. O vaxt Göyərçin jurnalı var idi. Göyərçin jurnalının üçün uşaq şeirlərini, hər sesi, öz heyvanın səsini, adamın səsini, uşaq səsini beləcə eləyə ona öyrədirdim şeirləri. Gözəl şeirlər bilirdi. Sonra da özü böyüdü, başqa kitablar başladı oxumağa. Heç vaxtı bədii kitabı əlinə düşmürdü. Həmişə o yatdığı qrevatda, başın üstündə bir pəncərə var idi uşaq vaxtında. Oraya pastayan kitab olurdu. Özündən böyük kitablar oxuyurdu. Min bir gecə,
nə bilim, Seyid Əzim Şirvani, heç onlar onu hələ keçməmişdilər. Nizami Gəncəvini belə oxuyurdu, belə kitabları oxuyurdu, gözəl şeirlər bilirdi. Yaxşı orada hikmətli sözləri götürürdü, o sözləri ilə meyxana deyəndə də o sözləri çox vaxtı işlədirdi, o hikmətli sözlərdən istifadə edirdi. Balacalıqdan o həvəskar idi. Bir dəfə balaca idi, 4 yaşı olardı, yenə bilim, yadımdan çıxı, 5 yaşı olardı, bayırda bəlkə yağış yağırdı. Aydın çıxdı bayra, dedi. Amma göy gürüldadı, yıldırım çaxdı, sellər, sular, hər tərəfə axdı. Bax, mən indi şeir yazdım, mən bu şeirdi, dedim, hə, şeirdi, oğlum, şeirdi. Lab körpəliydim, həvəsi var idi şeirə, musiqiyə. Musiqiyə balaca vaxtdan, lab o, nə cür, nə mahnın harada deyanırlar, harada oxuyurlar. Bunların hamısını bilirdi, bu maraq ilə onu apardım qarmona. Qoydum, qarmon kursuna qoydum 5 il ələ qiymətlərlə qarmon qutardı, qarmon dərsini qutardı musiqi məktəbində, Xırdalanda 5 ildir, öyüdə diplomu da var Aydının qarmon 5 ilə qutarım, nəzəriyyə hamısı 5 iləndir qəşəyin çalırdı qarmonda, sonra nəsə nəvəsdən düşdü Aydın. Bəli, bizim nəsildə olub incəsənətə, laf, kökümüzdən incəsənətlə məşğul olanlar olub. Mən də belə zələ soru keçəndən sonra qardaşım, ata-baba İsmail oğlu ləqəbinə gedirdi, ata-baba Hacı Babayev. Ədəbiyyat qəzətinin məsul katibi olub. 50 il qəzətdə işləyib, məsul katib işləyib, əvvəlcə xarici ölkələrlə əlaqə cəmiyyətində işləyib, sonra ədəbiyyat və incəsənətdə, sonra elə tək ədəbiyyat qəzəti qaldı, incəsənət oradan qədər ədəbiyyat qəzətində məsul katib vəzifəsində işləyib, əməkdar incəsənət xadimidir, işçisidir, əməkdar incəsənət işçisidir, oğlu da Eşən Hacı Bəbəyev, aktyordur, çox filmlərdə çəkilib, Oğru filmində hamı tanıyır, çox filmlərdə, Qız Qaçırmada, neçə dənə filmlərdə Eşən çəkilib, sayı hesabı yoxdur, çox çəkilib. Biz də hamı incəsənətlə, incəsənət oxuyub, incəsənəti bilib hamısı. Aydında da bu maraq apardı onu incəsənət universitetinə. Qəbul oldu, oxudu, sonra da burnu əməliyyatı oldu, bir il geç qutardı. Astroçika götürdü, bir il geç qutardı. Dinən marağı lap çox idi. Özü də bunu deyir ki, mənə dinə həvəsim çox idi. Bu həvəs elə, mən Quranı oxumuşdu, Quranı çıxdı, aydın iki dənə tələbəsi var. Quran çıxıblar onlar, hal-hazırda bilmirəm, hansı rayondasa axunddular, biri elə öz qohumuz elə belə mollalıq eləyir. Aydın dinə marağı böyüdü, Quranı çıxmışdı Aydın. Bizim Xırdalanda da çox şairlər yetişib, ən əsas xalq şairimiz Nəbi Xəzri. Nəbi Xəzrin belə uzaq qohumluğu da bizə çatır. Bunların özlərinə də çatır, anam gilə də tərəf çatır. Bir dəfə Nəbi Xəzri mənim yoldaşımın nənəsi rəhmətə gedəndə gəlmişdi başsağlığa. Aydın da körpə idi, 2 yaşı olardı. Balaca özü Aydın çox tez dil açıb. Bizim uşaqlardan, hələ balacalar, nəvələrim görürəm, biraz gec danışır. Deyirəm ki, bunlar Aydın bu boyda olanda şeir deyirdi uşaqa. Bir şeir var idi, yəni bir sətir biz deyirdik, bir sətir də Aydın deyirdi. Nəbi Xəzri qaynanam onun qucağında aparmışdı. Nəbi Xəzri Aydın elə sifətinə baxan kimi demişdi ki, bu dayısını oxşayacaq da qardaşıma. Qardaşımın da gözəl şeirləri var, publistik hekayələri var, Qeybulləmin sərgüzəşləri adı ilə satirik novellaları var çox. Deyirik, bu dayısını oxşayacaq.
vardı. Çünkü Nəbi Xəzri o vaxtı Xarici Ölkələrin Əlaqə Cəmiyyətinin sədri idi. Qardaşım da orada işləyirdi. Nəsə Aydını oxşatmışdı qardaşıma. Bu şair olacaq bu uşaq. Elə doğrudan da elə oldu. Nəbi Xəzrin deyən kimi oldu. Mən hiç istəmirdim meyxanatçı olsun o. Nəsə apardı, qismət onu apardı, meyxana sənətini apardı qismət. Xoşlanmırdım, əvvəl-əvvəl meyxananı xoşlanmırdım. Heç Aydın rəhmətə gedənəcən də çox marağım yox idi. Çünki nə deyirdilər, qalırdı da toylarda. İndi görürsən, qoyublar kimdəsə kasetlər var, Aydının sözlərini görürüm. Nə gözəl sözlər deyib. Ümumiyyətlə, orada meyxanaçılarda hamında yox. Elə qəşəng sözlər deyirlər ki, adam inana bilmir də ki, bu sözləri necə tapırlar bunlar, necə deyirlər bir anın içində, bir saniyənin içində. Əvvəl-əvvəl elə gedirdi, sözünü düzü açası qoymurdu da, onu gedirdi, gətirirdi evə ki, lazım dördə, qoy, oxusun, yaxşı savadı var, beş alır dəstərinə, qoy, yaxşı oxusun. Mən özüm elə istəyirdim ki, o hüquq üzrə oxusun, hüquq şünas olsun. Ha. Sonra nəsə bir dəfə bu Vüqar Maştağalı onu apardı. Lənkərana pulla, həmişə pulla getmirdi. Nəsə bir vəziyyətimiz də yaxşı döyürdü, yoldaşım burada yox idi. Nəsə də evdə bir dənə böyük uşaq budur da, mən də işləmirdim. Gəldim, gördüm ki, Aydın bir dənə sevinir, bir dənə sevinir. 300 dollar pul əlində. Ay, mama, bax, 300 dollar. Özü də bir xasiyyəti vardı ki, axırıncı cibinin köpüyünəcəm qoyacaqdı evdə. Ayman baba, 300 dollar pulum. Deyirəm, apar özün üçün pal-paltar al. Yox, yox, ayman baba, gəl, git, övvə, bazarlıq elə, neynə. Özümü elə sevindim, elə sevindim. Yoldaşım gələndə dedim ki, bəs Aydın saxlayıb övvədə. Sonra daha heç belə oldu ki, daha getdi də bu sənətin dalıcan getdi. Qəbul oldu incə sənətə, getdi, toya gedəndə elə oxuyurdu incə sənətdə, Vüqarla orada tanış olmuşdu. Qardaşım incə sənət universitetində dərs deyirdi, orada Vüqarı tanıyırdı, qardaşımın tələbəsi olmuşdu. O da ona görə Aydını aparmışdı toya. Bu otaqda çox uşaqlar gəlib bura, Ələkbərdi, Rəşad idi. İndi bir təzə-təzə bir Orxan Salih var, bilməm, tanıyırsınız, tanımırsınız. Elə həmişə deyirdi Aydına ki, mən məşhur meyxana deyən olacaq, məşhur meyxana deyən olacaq. Bilmirəm, indi daha olub yoxsa, yox, xəbərim yoxdur ona. Aydınla onun qəzəl bir şey də bıraxıblar, kaset də, disk də bıraxıblarlar. Qorx şeydi Aydınla, o elə bir genə ki, qafiyyəni xor deyirlər Aydınla sonra. Bir-iki də Aydınla onlar kaseti. Ha. Amma sözlər Aydınındır da, o qoşulur hələ bir-kinə qafiyyə hissəsini bir yerdə deyirlər. Ha. Çox uşaqlar. Məsəl üçün, mehman düzdür burdan şey eləməyib Aydınla. Mehman elə özü də Aydınla əvvəl meyxanaçı idi, meyxana qoruyub elə o saxlamışdı. Aydın gedirdi Əhməd deyə, indi də Mehman hərdən danışır, deyir ki, zəng eləyirdim, ay, Mehman evlərinə də indi telefon yox idi. Mehman Aydınla Niyaranam, Aydın nə oldu? Anası deyirdi ki, hələ Mehman da gəlməyib, Niyaran qalma. Hə, gördü, mən Mehman idi, gəldi. Hə, dedi, elə indi mindirmişik metroya, hə, yaxın ki, indi düşər oradan, axırıncı avtobusa Xırdalana gələr. Hə, Aydından belə maraqlı işlər çıxırdı. Bir gün də dərsdən gec gəlib, gecikib evə yaran qalmışam. Oturmuşam, ağlayıram bayırda. Bir də gördüm, bu tər içində gəlib. Deyirəm, nuşqa çırsan, nəsə olub sənə gecidir. Yox, dedim, yaran qalarsan. Deyirəm, öyü fircisin, daha qalmışam, bu yeriyəcə. İndi astronofadan bura qaçmağı nə mənası var?
Daha kalmışam daha. Daha bundan oyanırmış kaçır sana. Ter basıp sen iki ay bala. Nigaran dedim daha indik kalmıştım. Bir onda ağanda kalardım daha. Sen kaçmakla ne olacak ya? Aydın çok fağır uşağı idi. Evde öyle fağır uşağı idi. Böyle de olsaydı çok fağırdı. Çok çok. Bir kahveye bu yakınlarda bakmıştım elə, mən o daşı yazdım da, bilmirəm hara koymuşam. Deyir, məsəl var ki, fil dəvədən böyüdür. Sonra bir aydın deyir ki, Habil nə qədər Qabildən, Qabil nə qədər Habildən böyüdür. Belə gətirir dinlə, əlaqələndirir onu. Elə sözlər var ki, məsələn, o deyir ki, mən istəmirəm canını, bıraxmışam canı, cana nə olursa olsun. Məsələn, arada bir sətir var və sonra deyir, vəfasız insana nə olursa olsun, ancaq vəfalı köpəyə bir şey olmasın. Və belə şeyləri mən ona görə mən istəyirəm ki, o hamısı toplansın bir yerə o sözlər. Kitab şəklində olsun. Çünki elə sözlər də var ki, məsələ, hələ evlərdə kasetlərdə yatır. Əvvəl-əvvəl təsəvvüzə gətirin ki, insan təzə-təzə cavan olanda bir az daxı beyin yaxşı olur. O sözləri hamısı elə kasetlərdə qalıb olun, evlərdə qalıb olun. Bir dəfə Alim Qasımovla getmişdilər toya. Alim Qasımovla getməmişdilər, orada toyda rastlaşmışdılar. Ha, sonra orada musiqi ilə mən deyərdim ki, bəlkə də Aydın Nizami Rəmzindən sonra ikinci musiqi ilə meyxana deydi. Yuqarla da deyirdi, amma başlağalı. Nəsə təzə-təzə deyən, ən ilk deyənlərdən biri olmuşdu daha Aydın. Amma deyəndə demirlər, amma ki Aydın o vaxt elə Alim Qasımovla demişdi, Alim Qasımov demişdi, Aydın şey eləyə bilərsən, belə ki, gələ bilərsən dalımca demişdi, hə, demişdi orada. Sonra o kaseti istəyirdilər, o toy yəsi vermədi. Bir dəfə də demişəm, mən istəyirdim ki, o kitabı çıxanda Aydının, bu kitabı yoxdur, o kitab çıxanda Leysanlara düşdüm. Mən o vaxtı bizə gəldilər o əl yazmalarını aparanda. Mən istədim ki, onu belə mən istəyən kimi çıxarsınlar. Ancaq mən istəyən kimi olmadı. Mən istəyirdim, məsəl üçün, arada belə bir şey geçsin ki, başlıq geçsin ki, Aydın din haqqında, Aydının dini meyxanalarını orada bu kasetlərdən yazaq, verir. Daşı, mən qardaşım da bir az kömək elədi mənə, işlə çıxartdırırdı qısa. Ha, sonra məsələn, Aydın, məsəl üçün, Aydının elə bir ki, sözləri, yadda qalan sözləri, məsəl üçün. Ha, mən deyən kimi olmadı da, mən deyim, başqa cür oldu o kitab, elə-belə qəzələ, əl yazmaları çıxdı. Ancaq mən istəyərdim ki, elə olsun, kasetlərdə də götürülsün o sözləri. Qoymuşam Aydın adına. Aydın neçə ili çıxmamışdı, oldu. Oğlum, kiçik oğlum qoydu, onun adını Ziya qoydu adını. Əlbəttə ki, mən onunla nəfəs alıram, onunla elə bir ki, belə bir onun uşaqla mən yaşadım. Aydının hərəkətlərində eləyirəm. Vallahi indi bilmirəm, indi efirə geçsə nə cür çıxar belə. Tosun, Aydın kimi görsən, əllərini belə tərpədir. Amma vələlik ki, Aydının zehnini görmürəm onda. Bilmirəm, indi gələcəyinə nətər olacaq. Üç qardaş bir bacıdırlar. Atay da rəhmətə gedir. Ha, atası rəhmətə gedir. 8 il bundan qabaq rəhmətə gedir. Bu evdən çox meyxanatçılar gəliblər. Elə vaxt olub ki, məsəl üçün,
gəliblər Aydın'ın yanına. Aydın deyib ona ki, mənə meyxana öyrət. Ay, o bala, ay, baş odur. Meyxana adama öyrətmirlər. Meyxana sən özün bilməzsən. Hə, deyib, geç sən başqa işlə məşğul ol günə. Rəşad gəlirdi. Rəşad, deyim ki, Rəşad elə mən Aydın qədər istəyirəm. Rəşad, evimizə elə bilsən ki, gələndə elə bildim ki, böyük bir dayaqdı mənim oğlanlarıma, böyük bir dayaq idi Rəşad. Həqiqətən, Allahım olsun, çox gözəl oğlandı. Allah da onun tezliyinə qapısını açsın, gəlsin balalarının yanına. Çox yaxşı insandı Rəşad, yaxşı dostdu Rəşad. Mən elə bilirdim ki, Rəşad elə burada olsaydı, Rəşad Aydın keçinəndə Türkiyədə idi. Elə samolyotdan düşəndə Aydın şey oldu, gəldi, gördü ki, təzə keçinib. Elə bilirdim ki, o qoymayacaq bunu ölməyə. Arası aparacaq, qoymayacaq. Aydın nə qədər xəstə olandı Rəşad, köməklik eləyib. Rəşad başqa üçün oxlandı. Yalandan nə deyim, mən heç çox fəxr eləmirdim, düzün danışım da, valla. Elə bir ki, utanırdım da belə, nə bilim, belə. Özü də çünki çox belə şey eləmirdi. Özü ilə fəxr eləyən döyür deyə. Mən məsəl üçün görürəm, indi telefonlar indi olub əlimdə də baxıram. Görürəm, elə orada uşaqlar var ki, belə interesini dururlar ayağa, loğa basında belə. Bir tərini hərəkətlər eləyirlər. Aydın elə şeylər eləməyib. Onda da heç elə şey. O hətta o nidanı verdi orada Ələkbərin əlinə. O var kasetdə. Ki, sonra gücün dedilər ona ki, götür öz əlvədə. O dedi ki, fərqi yoxdur Ələkbər, mən nə fərq var. İkisimiz də eyni adamıq. Sevindik də indi, azmaz sevindik. Ələkbəyə də çağırıram bura, qoy o da nida işarəsini oxşasın, gəl bura. Götür onu, gələ götür, hep onun ismi var. Götür, gələ. Götür, gələ. Qaldır, gəl bura. Gəl bura. Bizdən çox başqaları sevindi, elə bildim. Əvvəl-əvvəl nəsə çox belə eləmirdim. İndi görsəm, baxıram, görürüm ki, bu necə sözlər deyib də, deyirəm, bu, haradan tapıb bu sözləri, necə deyib bu sözləri. Din haqqında, insan haqqında elə sözləri var onun ki, vallaha, belə danışanda yadımdan çıxır, rastıma çıxanda məhtəl qalıram, özümdə məhtəl qalıram. Bir gün baxıb əlvəzsən, açıq aydın. Aydın Röber'da, bunun adı da, bir gün baxıb əlvəzən açıq aydın, 5 parmağı, 15 dənə də oynağı saydın. Ya Rəbbi, hüzurunda şəhadət verir aydın, bu sözlər ilə iman elədi, getdi. O getdi qəzəlində, o kitabında da var. Bu sözlər, o qəfildən deyib, bunu sonra kitaba salıblar. Toyda deyib bunu. Onu həmişə fikirləşirəm. Nə bilim, deyərdim, qoymazdım o meyxana deməyə. Düzdür, tanındı, meyxana onu məşhurlaşdırdı. Amma ana üçün nə bilim, ana deyir, elə balam yanımda olsun da. Görürəm ki, hər yanda adı hallanır. Biz toxtaqlıq tapıram ki, nə bilim, hələ ancaq onu deyərdim ki, yaxşı geçsin, belə işlər də işləsin, şairliyində eləsin. Nə bilim, heç bıraxmazdım onu ölümün cənginə. Bıraxmazdım. Çox sağ olun, təşəkkürümü bildirirəm. Bunlar da yavrum, illər uzunu qalacaq kasetlərdə, internetlərdə, kompüterlərdə. Əlbəttə ki, təşəkkür edirəm, yaddan çıxartmırlar, verişlərə görsəm, çağırırlar, gedmirəm, özləri oradan deyirlər, veriliş çəkirlər, kiçik oğlumu çağırırlar.
Çox hamınız çox sağ olun ki, yaddan çıxartmırsınız. Arzum olardı ki, deyim Aydana ki, Aydın, sən mənə qoy da çiğnivə apar, sən mənə başsağlığımı al günə, mən nəyə görə sən başsağlığı alın. Bütün analara Allah nəsib eləməsin, qoy balalar alsın anaların başsağlığını, analar almasın, ən böyük dərddir. Evladı yarası çox, çox ağır.